Ne vaziyette? Bütün her yer su apardı orada. Saltapın altında tahıl vardı. 400-500 kilo tahıl zar. Fındık. Hamısı gitti. Orada ne var? Güzel ne? Hini. Hin gitti. Vaziyet çok gergindi. Uşaklar bugün mektebe gitmeyebilirler. Hazırlığa giden uşak da zorla o köprünün üstünden geçip. Ben de geçirem çünkü başka çarem yoktu. Bizim öyle bir şehirle alakamız kesilip. Çörek alası adam var, kalıp çöreksiz. Ne bileyim pazarlıktı, magazindi. Her şey kalıp o tarafta. Her iki köprü, aşağıdaki de köprü gelipti burada. Bak bu vaziyetlerdi. Şimdi akşam da gene yağış yağsa, güclense belki de daha da çok olabilir. Ben böyle şey ömrümde birincisi görürüm. Benim evim uçup ucu yettiğince felaketti. İndiye kimi dözmüşüm. İndiden sonra mümkün değil dözmek. Dağılıp uçup her şeyi. Yoldaşım lalkar. Özüm invalid. Pensiya kartım itip, pasportum itip. Su aparıp, hiç özüm bilmirəm, harada kalacağım, kalmağa evim yok, eşim yok. Bir tane bura var idi, bura da yuyuldu, getdi. Gece saatlerinde rayon komisyası ərazilərə cəlb olunmuş. Təbii fəlakətin nəticələrini aradan kaldırması istiqamətində tədbirlər həyata keçirilmiş. İki qüvvəsi və texnikalar cəlb olunmuşdur. Ən böyük ziyan hal-hazırda bizim yol ayrıc və Makov kəndlərində də hardasa 100-dən yaxın evdə Talaçayı məcrasından çıxaraq həyətən sahələrinə ciddi ziyan vurmuş vətəndaşların fındıq bağları və yaşayış evlərinin zəmləri ziyan çəkmişdir. Yuxarı Tala kəndində vətəndaş Süleymanov Əhmədə məxsus yaşayış evinin bir hissəsi uçmuş, evə su dolmuşdur və o qəzanın da aradan qaldırılması üçün gecə saatlarından iş görülür. Yol təsərrüfatına dəymiş ziyanın aradan qaldırılması ilə bağlı da tədbirlər davam etdirilir. Həmin körpüdə hal-hazırda hərəkət bərpa olunubdur. Car kəndində iki körpümüzdə bu cür vəziyyət var. Cilban çayı istiqamətində olan körpüdə də xeyli təhlükəli vəziyyət yaradılmışdır.